Azərbaycan musiqisinin təhlil və tədqiqindən əmələ gələn yeni teoremalar meydana gəlir. Bugün Hüseyin Hacıbəylinin dünya ilə vidalaşmasının 70-ci ilidir. 1948-ci ilin noyabrın 23-də 63 yaşında dahi bəstəkar ölümə təslim oldu. Baxmayaraq ki, yaşadığı zaman müddətində ölüm Damokl qılıncı kimi onun başı üstündən asılmışdı və o qılınc azı 3 dəfə onun boynuna inə bilərdi. Biri 1918-ci ilin mart qırğınları günlərində olub. Ailələri ilə bərabər Mart'ın əvvəllərində getdilər İrana, Əzəliyə. Həm orada tamaşalar hazırlayırdılar, həm də orada qalırdılar. Bilirdilər ki, burada nəsə olacaq. O qırğın vaxtı burada yoxudurlar. Biri müstəqil cümhuriyyət devrildikdən sonra, çünki Üzeyir Hacıbəyli cümhuriyyətin yazan əli Azərbaycan qəzetinin parlament müxbiri idi. Üstəlik, qardaşı Ceyhun müstəqil dövləti tanıtmaq üçün Parisə gedən nümayəndə heyətinin tərkibində tərcüməçi müşavir kimi ömürlük orada qalmalı olmuş və bununla da istər-istəməz Üzeyir bəyin baş ağrısına çevrilmişdi. Bu kimi səbəblərdən Üzeyir Hacıbəylinin adı güllələnməli şəxslərin siyasına düşmüşdü və onun komünist olan qaynı Hənəfi Terequlov bu adı təsadüfən görüb Nəriman Nərmanova xəbər vermişdi. Gördü, Nəriman da ona bir böyük qardaş kimi himayə etmək istəyirdi və çox mətləbləri bəlkə də o bilirdi, başqaları bilmirdi. Bəstəkar bir təhlükəni də repressiyelərində yaşayıb, bu dəfə də onu ölümdən Koroğlu xilas edir. Oldum bu yolda mən, öz-özümə düşmən, ayrı düşdüm ondan ver, ayrı düşdüm ondan ver, ey, ondan ver, ey, ondan ver, operasına görə sevirdi. Azərbaycan xalqı Üzeyir Hacıbəylini nəhəngliyinə, möhtəşəmliyinə, təkrarsızlığına görə sevir. Əminəm ki, həmişə də sevəcək. Nur içində yat adını və musiqisini dünyanın qulağına qürurla haykırdığımız bənzərsiz şəxsiyyət.